Huawei Azərbaycan şirkəti, Azertac və digər tərəfdaşlarının dəstəyi ilə reallaşdırdığı Gözəl Azərbaycan layihəsi çərçivəsində avqustun 15-də Bakıda daha möhkəm İpək yolunun qurulması devizi altında Huawei'in ən son texnologiyaların nümayiş etdirildiyi sərgi açılıb. Huawei İKT sərgisi İpək yolu boyunca Mərkəzi Asiya və Şərqi Avropa ölkələrini əhatə edir. 2 ay öncə Çindən yola çıxan Huawei'in ən son texnologiyaların sərgilədiyi avtobusun ilk dayanacağı məhz Azərbaycan Bakıdır. Sonra Gözəl Azərbaycan layihəsinə həsr olunan video çarx nümayiş etdirilib. Huawei'in Orta Asiya regionu üzrə vitse-prezidenti Li Yuxin deyib ki, dünya iqtisadiyyatı bizim istəyimizdən asılı olmayaraq rəqəmsal iqtisadiyyata çevrilir. Huawei 50-dən çox ölkədə İKT-nin inkişafına dəstək verir. İKT sahəsinin inkişafı Azərbaycan üçün də strateji əhəmiyyət daşıyır. Azərbaycan ilə Çin İpək yolunun bir hissəsini təşkil edirlər. Çin Xalq Respublikasının ölkəmizdə yeni təyin olunmuş səfiri Wei Jinhua Çin-Azərbaycan siyasi iqtisadi münasibətlərinin sürətli inkişaf etdiyini deyib. O, Azərbaycanda müxtəlif sahələr üzrə Çin şirkətlərinin fəaliyyət göstərdiyini deyib. Gözəl Azərbaycanın əhəmiyyətini qeyd edən səfir layihənin Çin-Azərbaycan əlaqələrinə mühüm töhfələr verəcəyini deyib. Qeyd edək ki, Azertacın tərəfdaşı olduğu Huawei Azərbaycanın Gözəl Azərbaycan layihəsi, gözəl zəkalar, gözəl mədəniyyət, gözəl insanlar və gözəl təbiət adlı 4 hissədən ibarət uzun müddətli sosial layihədir. Gözəl Azərbaycan layihəsinin məqsədi Azərbaycanı bütün dünyada daha çox tanıtmaqdır. Layihə Bakı və Azərbaycanın müxtəlif regionlarını əhatə edir. Sevda Cəfərova, Şakir Qurbanov, Hümbət Məmmədov, Azertac.